24 yaşlı Sahil hepatit virusunun ağrı formasından əziyyət çəkir. Virusun onun ciyərində yaratdığı ağrıları dindirmək üçün hər 3 aydan bir müalicə olunur. Sahil bu virusa diş həkiminin ehtiyatsızlıq ucubatından yoluxduğunu deyir. Gəncə şəhərinin baş infeksionisti İradə Dəmirova deyir ki, son vaxtlar hepatit C virusuna yoluxanların sayı artıb. Hepatitdən müayinə olunan xəstələrin təqribən 15%-ində məhz hepatitin C növü aşkarlanır. Həkim bunun ilkin səbəbinin miqrasiya olduğunu deyir. Düşünür ki, insanlar arasında maarifləndirmə işi də aparılmalıdır. İradə Dəmirova əlavə edir ki, bu virusun artmaması üçün bütün müəssisələrdə sterilizə aparatlar olmalıdır. Buna birbaşa Səhiyyə Nazirliyi nəzarət eləməlidir. Həkim stomatoloq Aynur Ələkbərova danışır ki, diş müayinəsi və müalicəsi üçün istifadə olunan alətlərin cəmi 40% bir dəfəlikdir. Odur ki, kabinetdə sterilizə aparatlarının olması zəruridir. Bax, bu avtoklavdır. Burada bu vasitəsilə və yüksək təzyiq vasitəsilə mikroblar sterilizasiya olunur, instrumentlər. Yəni, belə upakovka da ola bilər. Upakovka nəyə görə? Ona görə ki, sonra instrumentlər avtoklavdan çıxandan və istifadəyə qədər heç bir ətrafdan, ətraf mühitdən onlara heç bir toz və yaxud başqa mikroblar düşməsin deyə. Həyatı qaralmış Sahil ciyərindəki ağrılardan əziyyət çəkir. Üstəlik çox bahalı olan müalicəsini davam etdirib sağala biləcəyinə belə gümanı yoxdur. Sahilin gənclərə mesajı var. Doğrudan da qəribə suallar ortaya çıxır. 21-ci əsrin artıq 2-ci 10-illiyidir. Bizdə isə sterilizatorsuz stomatoloji kabinetlərin varlığı, bəzi diş həkimlərinin, eləcə də ginekoloqların, bərbərlərin, manikürçülərin açıq desək qanmazlığı, necə deyərlər, olan iş kimi qəbul edilir. İtirilmiş ömürlərin bahasına olsa da.